İnşallah gedirik. Çarın dağa. Böyük bir zirvədir. Səhər salamat gedirik. Ağır yolçuluk gözləyir bizi. Ağır yol gözləyir. İnşallah gedərik. Gedib səhər salamat gedib, səhər salamat da qayıdarıq. Özüm haqqında deyim, mənim adım Firuz Dadaşov, alpinizm üzrə təlimatçı. 16 ildə alpinizmlə məşğul oluram. Himalay, Tian Shan, Pamir ekspedisiyalarında iştirak eləmişəm. 7000 illər, 8000 illər və s. Eyni zamanda buza durmama üzrə Dünya Kubokunda, çempionatlarında iştirak eləmişəm. Ben belə deyirəm, təlimatçı mərkəzi, nəyidir, Central Nəşkolu instruktor, necə deyir tərzümədə? Mərkəzi təlimatçılar məktəbində keçmişəm, bitirmişəm, mənim instruktoram. Bundan bizə ağır olacaq. Ama Allah aydın dostu kimdir bizə ağır insalatdır. Şurdan deyil bu. Bir olmasa ben gözüm görürüm. Demek ki bu çalışan olmaz. Akşam böyle burada kaldık. Sözler inşallah tekrar. Возможно, без них вот спать невозможно. Да, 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 да. Например, у Киза в студии, да? Туда, да, я. Да, да, да. Saatdan çox yol gedir. Həkəm 3 saatdır. Hələ base kampa 2 saatdır var. Bir arada var. Ne diye davranıyor? Hopla, hopla, hopla. Cruz Arafrum size. Cruz Arafrum. 45 dakika kundur. Zaten şurada olur. Ne kadar sınırsın bu? Normal. Şurada var. Sınırsın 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 var. Vaziyet.
Bak dereye bak. Ağ bir şey parlıyor. Aşağındaysa ha. Biz bayağı o domikte orada oturmuştuk. Ha. Hindirliği oradan yok. Oydu o domik paraleli. Oturup dinlendiğimiz yerdeyiz ha. Ne boyda gelmiş ya. Ne hindirliği var indi yok. O bayağı ona kadar geldiğimiz yerde. Az değil ha 3000. 1300'den yukarıda. Sen beni de tatsana bıraktın. Dinleyeceğin ne sanmıyorsun? Bir de soğukta mı sana? Sonrası bir dönüş. Daha tavsızlar kaldı orada. Bu kan kafadan mı takacak? Soygu bitmek denmez ki, pistini bitmek denmez.
Herkese selam uşaqlar. Düzenki çarımda hazırlığımız çok çetin keçdi. Hattın artık çetin. Demek üçün yarısı başladıq. İkin yarısı zirveye çatdıq. Gece üçün yarısından səhər. İkin yarısı zirveye çatdıq. Akşam saat 9'da da kampa qayıtmış, o gece qaranoqda. Hattın artık yolu çetin. Ağır, məsafə çox uzun idi. Allah çox şükür ki, uğurla tamamladıq. Bura gələnlər bunu nəzərə alsınlar. Çox çətindir. Çaronda və Raqdana gedə bilmədiyi qrupdan 4 nəfər çatdıra bildi. Onların tempi bizdən yaxşı idi. Onun həddindən artıq çox çətin idi. Çox. Mən heç belə gözləmirdim. Çetinliyi bilirdim, ama bu dərəcədə yox. İnşallah yeni zirvələrdə görüşərik.